Ermənistan adını işləməlidir. Çünki bizim orada 15 manatımız verir. Zəngəzur, Zəngəbasar, Bələkçişə, Dar Qoşalı, Təbilə, Göyüşə, Dar Qoşalı. Ümumiyyətlə, mən bunları istəmişəm olsam. Mən də belə bir şey yazmışam və bu Türkiyədə zəmkədə çarpılmışdır. İnanmaram şeytanların sözünə. Bilinməyən o yaxşılıq ölübdür. Yarlı biri saxta qalsınızına, o kirvəli, o qonşuluq ölübdür. Məndən ötürü əhd peyman yoxdur, yox. Bu diyarda Xətainin qılıncı, telli sazın şirin dili olubdur. Şiş qayalar, bitlərin malıncı bu torpaqda göyşə görü olubdur. Məndən ötürü burada sevan yoxdur, yox. Torpağımız qiymə-qiymə doğranıb sinəmizə yaz bilməsi deyibdir. Bir oba var qədim Qazaq yurdunda, babam ona kardansara deyibdir. Məndən ötürü bir icevan yoxdur, yox. Zəngəzurun saçlarına düşübdən bu fəlakət tarixinin inadı. Dərələyə silinən mi tarixdən? İravandır İravanın ilk adı, məndən ötürü bir yerevan yoxdur, yox. Qılıncımı baxsız qoysam qırana, bağışlamaz torpaq məni, yer məni. Gərək yadır mən mələyəm qanına, məndən ötürü bir düşman var erməni. Məndən ötürü özgə düşman yoxdur, yox. Məndən ötürü Oğuz dilli bir oba, Göyçə adlı bir arzu var, dilək var. Məndən ötürü Beydi Basa, Ağbaba, Dərəçikər, Zəngi Basa, Pəmbək var. Məndən ötürü Ermənistan yoxdur, yox. Sağ olun.